qərarla bağlı nə deməlisən? Məhkəmənin qərarı ilə heç cürə barışmıram. Heç cürə barışmıram. Çünki mənim oğlumun heç bir günahı yoxdur. Orada da ki, vəkillər də dedilər, bəraət istədilər hətta. Onun günahı olsa vəkil bəraət istəməyə bilməzdi, istəyə bilməzdi. Amma məhkəmə ona 6 il oxudu. 6 il hava gələcək başıma. Heç bir günahı yoxdur axı onun. Onun günahı yoxdur axı. 6 il nə demək? Bu 6 il necə dillər var olub deyə bilirlər. Bu 6 il sözü mənim ömrümü gödəltdi. Məni 8 ayda tutublar, iş veriblər, xəstə salıblar. İndi də 6 il deməklə məni. Nə deməkdir 6 il? Dövsə bilmirəm. Əziz bəy məhkəməsindən bağlı nə deyə bilərsiniz? Bu günləri müdafiəçilərin çıxışları baş tutdu. Əli Baba Rzayev və mən çıxış elədik. Müdafiə nitqimizi yazılı şəkildə məhkəməyə təqdim elədi və əvvəlki mövqeyimizdə bir daha dayanaraq Əziz Oruzovun əməlində ona elan olunmuş ittihamlarla bağlı heç bir cinayət tərkibi olmadığını, ittihamların açıq-aşkar qondarıldığını məhkəmənin diqqətinə çatdırdıq. Ondan sonra Əziz Oruzov son sözlə çıxış elədi. O da bir daha təqsirsiz olduğunu, o ittihamların qərəzli, əsassız olmasını bildirdi. Jurnalist olaraq fəaliyyətində həmişə ictimaiyyətin ona göstərdiyi etimadın itirməmək və onu qoruyub saxlamağa çalışdığını bildirdi. Zalda əyləşən anasına ona verdiyi tərbiyyə görə minnətdarlığı bildirdi və onu dəstəkləyən hər kəsə, məhkəməyə gəlib dəstəkləyən hər kəsə bir daha təşəkkürünü bildirdi. Məhkəmə dövlət ittihamçısının istədiyi cəzadan bir az aşağı cəza verdi və təəssüflər olsun ki, ittiham aktını elə məhkəmə hökmünə köçürdüb. Ona ümumilikdə 6 il azadlıqdan məhrum etmə cəzası təyin elədi. 2 ildə dövlət və yerli özünü idarə etmə orqanlarında vəzifə tutma hüququndan məhrum edilməklə. Təbii ki, biz apellyasiya şikayəti verəcəyik. Hüquqi müdafiə tədbirlərimizi davam eləyəcəyik. Ümid eləyirik ki, Əziz Oruzov bu yaxınlarda azadlığa çıxacaqdır. Məhkəmənin qərarı özünüzə şahid olunuz ki, 6 il məhkəmə hökmü oxudu, prokuror 7 il işləmişdi. Təbii ki, gözləmirdim nəticəsi bu qədər il verilməsini. 6 il kifayət qədər uzun bir sürədir. Hər halda bu son deyil, biz apellyasiya şikayət eləyəcəyik və mən əminəm ki, azadlığa çıxacaq. Çünki qondarma bir, belə deyim, cinayətçi qondarma, məhkəmə qondarma, hər halda bu haqsızlıqlar haradasa bir son verəcək və ümid edirəm ki, həqiqətən tam ümid edirəm, içimdə heç bir qırxılıq və belə deyim, ümidlərim sönməyib, əminəm ki, azadlığa çıxacaq. İnşallah.